Yox, təbii ki, əxin. Birincisi, Yusuf Qardavi ilə Şəravini və qeyrisini İmam Nəvəvi ilə İbn Həcərini müqayisə eləmək, birinci müqayisə eləmək batildir. Aydındır. Və lakin söhbət bu əşariyyə gəldi idi isə. İbn Həcərin, İmam Nəvəvinin əşariliyi nədə idi? Nədə idi? Mən bayaqları qeyd elədim ki, hətta İmam Nəvəvinin əşari olmasını inkar edən bəzi alimlər var. Hətta bu arada müstəqil kitablar yazanlar var. Ki, Nəvəvi əşari olub, yoxsa sələfi. Onlar əslində, əxi, elmi yöndən, onların elmi mənhəci, hədis əhlinin mənhəci idi. İşləyirsən, əxi, onların elmi mənhəci, bax ki, fikhi məsələlər, haram halal məsələləri, ümumi əqidə məsələləri, hədisləri şərh məsələləri, Allah Rəsulunun hədislərini, Allahın ayələrini, kitab və sünnəti başa düşmək, o qaydalar var, əsaslar, hətta əqidəni. İmam Nəvəvi, İbn Həcər bu məsələlərdə sünnət əhlinin, hədis əhlinin mənhəcində idilər. Aydın oldu. Yəni, onlar Allahın kitabını və Rəsulunun sünnətini, Allahın dinini, əqidə və fikri yönlən. Onlar sələfin, sünnət və hədis əhlinin mənhəci üzərində götürürdülər. Tam o qaydalara tabi edilər. Yəni, məsələn, İmam Nəvəvi heç vaxt nəqli əqlə tabi eləmirdi. Əqli nəqlə tabi edirdi və İbn Həcər. Və demirdi ki, əhəd hədisdir. Əhəd hədis əqidədə hüccət deyil. Aydındır. Aydın oldu. Lakin onlar əqidənin müəyyən məsələlərində, baxma ki, onlar əqidən əsli məsələləri idi. Tutaq ki, Allahın ad və sifətləri məsələsində. Çünki əşari mədrəsəsində yetişmişdilər deyənə, o əqidəni onlardan əxsiləyib götürmüşdülər. Və o əqidə üzərində də getmişdilər. Ona görə kitablarında da o ad və sifətlərlə əlaqəli hədisləri o əqidə üzərindən şərh eləmişdilər. Problem bu idi. Və lakin adlarını çəkdiyin Şəravi olsun, Yusuf Qardavi olsun, onlar Allahın dinini fikhi yönlən, əqidə yönündən başa düşmədə, şərh eləmədə, Quran ayələrini, Allah Rəsulunun sünnətini götürmədə onlar hədis əhlinin, sünnət əhlinin, sələfin mənhəci üzərində deyillər. Aydındır. Qaydadan söhbət gedir. Əsl, fundament onlar, yəni o şeylə müqayisə edə bilmərsən. Yəni biz əgər Yusuf Qardavi dini başa düşmədə o fəhm ki var, sələfin fəhmində olsaydı, lakin müəyyən məsələlərdə, lap əli əsma və sifətlərdə xəta eləsəydi, biz qiyas edərdik İbn Həcərə. Deyərdik ki, İbn Həcər kimi, o da şəriəti sələfin fəhmi ilə götürürdü. Çünki İbn Həcər, Nəvəvi, şəriəti sələfin fəhmi ilə götürürdü. Müəyyən məsələlərdə xəta eləmişdilər, o da dediyim səbəblərə görə. Və lakin bunlar şəriəti sünnət əhlinin sələfin fəhmi ilə götürmür axı. Aydındır. Məsələn, o Yusuf Qardavi adi, məsələn, fikri məsələdə tutaq ki, çalxı deyir, şəhvət oyandırandırsa haramdır. Əksi halaldır. Bu hansı qaydadır? Elə bil ki, araq istəyirsən, sərxoş edəcəksə haramdır, etməyəcəksə halaldır. Məsələn, adi fikri məsələdir. Bu sələfin mənhəci deyil. Şeyx Albani Rahimullah da gözəl rəd verir. Deyir ki, yaxşı, bu bədbəxt deyir. Necə ayırsın ki, bu mahnı halal da haram. Yəni, gerek qulaq asmalıdır ki, görün bu mənim şəhvətimi oyandıracaq yox. İndi birdən qulaq asdı, oyandırdı, haram çıxdı. Bu, saldın axı bu haramı. Yəni, belə şey olmur axı. Yəni, o müqayisə, batil müqayisədir. Aydın mı? İxlasla.com saytı tərəfindən təqdim olundu.